Dövlət Turizm Agentliyi Şahdağ Turizm Mərkəzinə mediatur təşkil edib. Mediatur zamanı Şahdağ Turizm Mərkəzinin zərərlə işləməsi barədə xəbərə aydınlıq gətirilib. Turizm Mərkəzinin direktoru Rüstəm Nəcəfov deyib ki, hesabatda göstərilən 100 milyon manata yaxın zərər 2016-cı ildən bugünə qədər toplam zərərdir. Bu, nəqd zərər deyil. Orada vergilər və digər xərclər var. Qeyd edim ki, 2021-ci ildə dövriyyəmiz 6,3 milyon manat, dövlətdən verilən vəsait 13,9 milyon manat idisa, 2022-ci ildə dövriyyə 10,4 milyon manat təşkil edib. Bu, 65% daha artıq dövriyyə deməkdir. Həmçinin 2022-ci ildə dövlətdən ayrılan subsidiya 12 milyon manat təşkil edib. Bu da 14% azalma deməkdir. İllik satışın 65%-i, xərclərin 37% artması bizim sənaye üçün çox yaxşı göstəricidir deyə o qeyd edib. Rüstəm Nəcəfov vurğulayıb ki, 2016-cı ilin dövriyyəsi 3,1 milyon manat idisa, keçən il bu göstərici 7,3 milyon. Milyon, yəni 235% daha artıq olub. Mərkəzi ziyarət edən turistlərin sayına gəlincə isə 2022-ci ildə Şahdağı 109 min turist ziyarət etmişdir. Onlardan 60 min nəfəri Şahdağda gecələmişdilər. Yəni ki, otellərdə qonaq qismində gecələmişdilər. 2023-cü ilə gəldikdə artıq yanvar ayından iyun ayına qədər Şahdağa 70 min nəfər ziyarətçi olmuş, onlardan 26 min nəfəri otellərdə gecələmişdilər. Mediatur zamanı jurnalistlər turizm mərkəzinin ərazisində otellər, kanat yolları, atraksionlar və yay əyləncələri ilə tanış olublar. 3, 2, 1, qalxış! Yavaş, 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 yavaş. Çox qaçmalıyam. Nurlanə Hacıyeva, Xəyal İskəndərov, Fatma Zahid qızı, APA TV.